Bismillahirrahmanirrahim ve bihi nasta'in innehu hayru nasirin ve mu'in. Rabbi şrah li sadri ve yassir li emri ve hlul ugdeten min lisani yafkahu kavli. Alim ve kamil insanların qeyd etdiklerine esasen Allah'a tərəf aparan yolların sayı insanların sayıları qədər çoxdur. Məsələn, namaz, oruc, yetimlərə qayğı göstərmək, yoxsullara kömək etmək və ya hər hansı bir elmi naliyyət əldə etməklə Allahı daha yaxşı tanıyıb və ona yaxınlaşmaq, bir əkinçinin öz sahəsində Allahın xəlq etdikləri barədə təfəkkür etməsi, onun Allaha olan mərifətini çoxalda və Allaha yaxınlaşdıra bilər və bunun kimi yüzlərlə, minlərlə Allaha yaxınlaşdıran yollar var. Bununla yanaşı unutmamalıyıq ki, Allaha mərifət əldə etmək üçün, Allaha olan mərifətimizi çoxaltmaq üçün və bunun nəticəsində yaxşı bəndəlik etmək üçün, ilahi yaşam tərzinə malik olmaq üçün Məsum imamların göstərişlərinə əsasən, buyurduqlarına əsasən elmin istisnasız rolu var. Yəni, əməl ilə yanaşı olan elm insanı Allaha yaxınlaşdıran ən keyfiyyətli amillərdən biridir. Lakin bu yollardan hər hansı birini seçən şəxs əsas vəzifə olaraq bunu bilməlidir ki, seçdiyi yola əhatəliyi olmalıdır və seçdiyi yol barədə dərindən məlumatlanmalıdır. Fikrimi daha aydın çatdırmaq üçün bu yollardan sadəcə biri barədə misal çəkmək istəyirəm. Allaha yaxşı bəndə olmağın mühüm yollarından biri namazdır. Bəlkə belə desəm daha dəqiq olar. Namaz insanı Allaha yaxınlaşdıran ən əhəmiyyətli yoldur. Namaz barədə buyurulub ki, namaz din xeymənizin sütunudur. Necə ki, bir ev və bir binanı sütunsuz təsəvvür etmək olmaz, eləcə də dini namazsız təsəvvür etmək olmaz. Və ya başqa hədisdə namaz barədə buyurulub, ahirətdə bəndədən soruşulan ilk əməl namazdır. Əgər namazı qəbul olsa digər əməllərinə baxılar və əgər namazı qəbul olmasa digər əməlləri də qəbul olmaz. Bu kimi hədislər namazın dində nə dərəcədə əhəmiyyətli olmasını göstərir. Ancaq bununla yanaşı bilməliyik ki, hər namaz insanı Allaha yaxınlaşdıran əhəmiyyətli yol deyil. İnsan bilməlidir ki, namaz insanı Allaha necə çatdırır, Allaha necə yaxınlaşdırır. İnsan bilməlidir, ümumiyyətcə, namazın vacib olma səbəbi nədir? Hansı şərtlərlə olan namaz insanı Allaha yaxınlaşdırır və bu kimi suallarla namaza olan əhatəliyini dərinləşdirməlidir. Bunun kimi digər yolları da seçən şəxslər yol barədə getdiyi və tutduğu yol barədə dərindən məlumatlı olmalıdır. Bu arada yeri gəlmişkən bir məsələyə də toxunmaq istəyirəm. Bəzən inanclı insanlara öz valideynləri tərəfindən və ya tanıdıqları şəxs tərəfindən və ya cəmiyyət tərəfindən belə bir irad və ya başqa formada desək belə bir tövsiyə olunur ki, çox dərinə getmə. Əgər bu tövsiyə deyək, bu tövsiyələrindən məqsədləri tutduğu yolda vasvaslığa düçar olmaqdırsa, tutduğu yolda şək-şübhəyə düçar olmaqdırsa, onların tövsiyələri çox yerindədir, çox doğrudur və insan hər hansı bir inanca, hər hansı bir etiqada malik olduqda o tutduğu yolu, inancını düzgün bildisə, öz həyatında bu düz bildiklərini yaşamalıdır.
Yox, əgər irad edənlərin məqsədi ibtidai bilgilərlə kifayətlənməkdirsə, bu çox yanlış tövsiyədir. Əksinə valideynlər, böyüklər və cəmiyyət insanlara bunu tövsiyə etməlidirlər ki, tutduğu yol barədə, tutduğu peşə barədə əhatəli və dərin məlumat əldə etməlidirlər ki, o yolu yaxşı tanısınlar və digərlərinə də faydaları daha çox olsun. İbtidai yanaşma, ibtidai məlumat əldə eləmək bəzən ziyanları daha çox olur. İbtidai məlumatın olmasının xeyri ziyanlarından daha çox olur. Ona görə insan hər hansı bir yolu tutdusa, hər hansı bir yolla Allaha yaxınlaşmaq istədisə, həmin yol barədə dərin məlumatlara sahib olmalıdır ki, daha keyfiyyətli formada Allaha yaxınlaşsın və Allaha yaxşı bəndəlik etsin.